Salam, diqqət mərkəzinə baxırsınız. Qarabağ erməniləri üçün qərar qəbul etmək vaxtıdır. Onlar qərar qəbul etməlidirlər ki, Azərbaycanın tərkibində dinç şəraitdə yaşamaq istəyirlər ya yox. Bunun üçün onlar Azərbaycanın şərtlərini yerinə yetirmədilər. Şərtlər isə çox sadədir. Ermənistan qoşunlarının tök-töküntülərinin Qarabağ ərazisindən tam olaraq çıxarılması və eləcə də Azərbaycan hökuməti ilə Bakıda dialoqun başlanması. Qarabağ erməniləri bu qərarı qəbul edə biləcəklərmi? Onlara bu qərarı qəbul etməyən nə mane olur? Proqramımızda bu mövzunu Cənubi Qafqaz Araşdırmalar Mərkəzinin rəhbəri Fərhad Məmmədovla müzakirə edəcək. Fərhad bəy, xoş gəlmisiniz. Xoş gördük. Qisas 2 əməliyyatından sonra Qarabağda müəyyən gəlişmələr var. Müəyyən bəyanatlar səslənilir. Bugün qondarma rejimin nümayəndələrindən biri olan Samvel Babayan bir bəyanatdan çıxış edib ki, biz gərək danışıqlara gedək. Nə baş verir? Daxildə diskussiyalar baş verir, çünki Laçın yolunda Ermənistan təxribatı nəticəsində formalaşan yeni şərait onlara imkan vermir ki, onlar Rusiya sülh məramları vasitəsilə özlərinin təminatını həyata keçirsinlər. Və necə ki, Azərbaycan tərəfi Rusiya sülh məramlarına Bərdədən və Ağdamdan istifadə edərək məhz bu yoldan, yəni Azərbaycan ərazisindən öz təminatlarını həyata keçirilməsini təklif edirsə, böyük ehtimalla həmin qaydada da Qarabağ ermənilərinin təminatı bu cür baş verməlidir. İkinci məsələ əlbəttə ki, ABŞ-da həyata keçirilən danışıqlardır və danışıqlarda Azərbaycanın mövqeyidir. Çünki bu günlər ərzində Qarabağ ermənilərinə rəhbərli eləyən o hərbi xuntanın nümayəndələri açıq-aşkar bildirirlər ki, Azərbaycanın hal-hazırda əsas şərti Qarabağ ermənilərinin o yaratdığı qondarma ordunun tam olaraq buraxılması, ağır silahların oradan çıxarılmasıdır. Yəni, bunu özləri də etiraf edirlər və bildirirlər ki, bu çıxış yollarından biridir ki, Qarabağ erməniləri Qarabağda yaşamağa davam etsinlər. Eyni zamanda biz anlamalıyıq ki, Vaşinqton görüşlərində düşünürəm ki, Azərbaycan tərəfindən məsələlər çox kəskin qoyulubdur və o günlər ərzində baş vermiş erməni təxribatı və bu təxribata Azərbaycanın bu qısas 2 hərbi əməliyyatın keçirilməsi çox məhdud bir hərbi əməliyyat idi. Amma bu onu göstərdi ki, hər hansısa bir xırda pozuntuya Azərbaycan çox ciddi şəkildə cavab verəcəkdir. Eyni zamanda demək olar ki, həm Ermənistan tərəfi, həm əsas vasitəçilər, Rusiya, ABŞ, Avropa İttifaqı Azərbaycanın mövqeyini bilir. Və vaxt məhdudiyyəti də var bu istiqamətdə ki, yaxın ərəfələrdə bu tərk silah prosesi başlamalıdır və Azərbaycan istəyi ilə bu baş tutmalıdır. Bunu ya konstruktiv yolla həyata keçirəcəyik, Ermənistan təzyiq göstərəcəkdir Qarabağ ermənilərinə və yaxud onlar özləri bu qərarı qəbul edəcəklər, ya da Azərbaycan yenə hərbi gücü istifadə edərək bunu edəcəkdir. Yəni, bu olacaqdır. Necə olacaqdır? Bu artıq ermənilərin öz seçimi. Və üçüncü məqam, daxildə gedən söhbətlər Rusiya sülh məramlarla bağlı olan məsələdir ki, Rusiya Qarabağ ermənilərini yenidən proksi kimi istifadə etməyə davam edəcək, yoxsa yox. Buna onun gücü çatır, yoxsa yox. Azərbaycan Laçın yolunda həyata keçirdiyi tədbirlərlə nümayiş etdirir ki, Rusiya sülh məramlarının da manevr imkanları daralır. Onlar özləri də bunu çox yaxşı anlayırlar. Rusiyada baş verən proseslər Rusiyanı məcbur edir ki, yəni onların resurslarının məhdudiyyəti Rusiyanı məcbur edir ki, hal-hazırda Azərbaycanın həyata keçirdiyi tədbirlərə hər hansısa bir müdaxilə etməsin. Üç məqamı qeyd elədiniz. Mən bir qədər onların hər birinin detalına varmaq istəyirəm. Dediniz ki, gündəlik tələbat məhsulları ilə təminat Azərbaycan üzərindən həyata keçirilsin. Bunun mexanizmləri necə ola bilər? Yəni, biz Qarabağ ermənilərinə
pulsuz benzin verəmir yaxı. Yəni onlar hansı bir ödəniş aparmalıdırlar? Bu ödənişin mexanizmi necə olacaq və yaxud da necə ola bilər? Ümumiyyətlə bu sistemi necə qurmaq olar sizin fikrinizcə? Biz Azərbaycan tərəfi reinteqrasiya mexanizmləri ilə bağlı öz düşüncələrini əsas prinsip olaraq bildirir. Lakin onun mexanizmləri və hansı instrumentlər vasitəsilə həyata keçiriləcək bunu bəlli etmir. Əlbəttə ki, müəyyən dövr ərzində qarşı tərəfdə tərk silah prosesi baş versə, onlar Azərbaycan vətəndaşlığını qəbul etmək niyyətlərini bildirsələr, əlbəttə ki, müvəqqəti addımlar atılmalıdır. Çünki bu, qeyri-adi bir vəziyyətdir və bu qeyri-adi vəziyyətində müəyyən bir dövr olmalıdır ki, bu dövr ərzində Azərbaycan bu ərazinin və orada yaşayan insanların təminatını həyata keçirsin. Bu, əlbəttə, sual çıxa bilər ki, siz də indi soruşursunuz ki, bu necə baş verəcəkdir? Bu, böyük ehtimalla Azərbaycan büdcəsi vasitəsilə həyata keçiriləcək və bir müddət əlbəttə ki, orada Azərbaycan manatı və yaxud Azərbaycana aid olan pul generasiyaları baş verməyənə qədər əlbəttə ki, o bir tərəfli qaydada həyata keçiriləcəkdir. Bunu biz anlamalıyıq və buna hazır olmalıyıq. Lakin Azərbaycanın da şərti ondan ibarətdir ki, orada silahlılar ola-ola, orada bu separatizm meyilləri, bəyanatlar və onların daşıyıcıları orada sərbəst şəkilində öz fəaliyyətlərini davam etdiyi təqdirdə əlbəttə ki, belə mexanizmlər və instrumentlər istifadə edilməyəcəkdir. Yenə də Qarabağ erməniləri seçim verilir. Ya bu separatizm, Ermənistanla birləşmə, Azərbaycandan ayrılma şuarları ilə çıxış edən erməniləri onlar özləri qovmalıdırlar orada ki, rahat yaşasınlar. Ya da ki, yenə də hərbi əməliyyatlar nəticəsində onların aqibəti digər ermənilərin aqibətinə çevriləcəkdir. Yadınıza salım ki, Qarabağda yaşayan ermənilər məhz Ermənistanın təhlükəsizlik qarantiyalarına inanıb separatçı mövqeydən çıxış edirlər və nəticədə onlar Ermənistandadır. Nə qaçqın statusu ala bilirlər, nə də məcburi köçkün statusu ala bilirlər və heç bir statusu olmadan öz həyatlarını davam etdirirlər Ermənistanda. İkinci məqam toxunduğunuz qoşunların çıxarılmasıdır. Bunun mexanizmi necə ola bilər? Çünki sonuncu dəfə dövlət başçısının da bəyanatında bir amnistiya sözü səslənmişdi. Və ola bilərmi ki, Azərbaycan desin ki, kim silahı könüllü sürətdə qoyarsa yerə və ərazini tərk edərsə və onun Azərbaycan qarşısında hər hansı bir hərbi cinayətləri yoxdursa, onlar sərbəst şəkildə Azərbaycan ərazisini tərk edə bilər. Yəni, belə bir mexanizm ola bilərmi? Azərbaycan Müdafiə Naziri 26 iyun tarixində öz müsahibəsində bildirmişdi ki, o ərazi tam olaraq vizual nəzarətdədir. Və ki, həm keçən ilin avqustunda, həm də ki, keçən həftə həyata keçirilən hərbi əməliyyatlar bir daha ispat etdi ki, hər bir nöqtə Azərbaycan ordusunun vizual nəzarətindədir və lazımı olan anda o məhv edilə bilər. Belə olan halda Azərbaycan tərəfi monitoring keçirilə bilər ki, o silahlılar hələ də qalır orada yoxsa yox. Misal üçün, onlar bəyan edirlər ki, silahlılar çıxır və yaxud silahlar çıxır, silahlılar isə silahlarını təhvil verir və əlbəttə ki, Azərbaycan bunu nəzarət eləyə bilər və monitoring eləyə bilər ki, təsdiq eləsin ki, doğrudan da bu belədir. İkinci məqam, orada formalaşan təhsisatlar, Azərbaycanın təhsisatları müraciətlər qəbul edəcəkdir ki, Azərbaycan vətəndaşlığına qəbul etmək üçün. Və belə olan halda hər hansısa bir nəfər, orada erməni, əgər Azərbaycana qarşı silahlı müqavimətdə iştirak edibsə və qeydiyyətə düşübsə, o vətəndaşlıq almaqla yanaşı amnistiyasını da alacaqdır. Yəni, bu prosedur əlbəttə ki, müəyyən vaxt tələb edir. Amma biz bunu nə vaxtsa başlamalıyıq. Biz Azərbaycan tərəfi heç vaxt demir ki, bu çox yüngül olacaqdır. Bu çətin prosesdir, açığı desək. Amma bunu nə vaxtsa başlamaq lazımdır. Təhsisatları formalaşdırmaq lazımdır. Mexanizmləri aydın şəkildə həm özümüz üçün, həm onlar üçün bəyan etməliyik. Eyni zamanda beynəlxalq ictimaiyyət üçün də bu proses şəffaf olmalıdır ki, onlar da görsünlər ki, biz nə etnik təmizləməni, nə də ki, o ermənilərin çox xoşladığı genosidi həmin ərazidə keçirtmək istəmirik. Fərid bəy,
bax, sizin təsvir etdiyiniz bütün bu proseslərə yol anladığım qədərincə Qarabağın erməni dilli əhalisinin nümayəndələrinin Bakıya gəlib Bakıda dialoqa başlamasından keçir. Sizin fikrinizcə indi bax bu indiki gün üçün Qarabağ erməniləri bu qərarı qəbul etməyə nə dərəcədə belə deyək yetişiblər və alternativ yollar ümumiyyətlə varmı? Evet, bu iki il yarım ərzində onlar bütün alternativlərdən istifadə elədilər. Ermənistan Respublikası da bu istiqamətdə onlar üçün resurs təminatını həyata keçirdirdi. Rusiya belə deyək, belə bir hülya yaratmışdı ki, onların təhlükəsizliyin garantiyası Rusiya sülh məramlarının üzərindədir. Halbuki bu heç bir sənəddə öz əksini tapmayıb. Azərbaycan tərəfi isə həmin azad olunmuş ərazilərdə möhkəmləndi, sərhəddə təşəbbüsə yiyələndi, hərbi infrastruktur qurdu, yollar quruldu və bu proses tamamlanan sonra əlbəttə ki, Laçın yolu ilə də bağlı qərarlar qəbul edilməyə başladı. Ermənistan, Qarabağ erməniləri, hər ikisi dünyadan gələn dəstək bağlı ümidləri var idi. Amma biz onu gördük ki, bu ümidlər nəinki puça çıxıb, Ermənistanın, əksinə olaraq Ermənistanın mövqeyini zəiflədir. Mayın ortasında hamı gözləyirdi ki, Türkiyədə çaxnaşma baş verəcəkdir, Erdoğan seçkiləri uduzacaqdır və s. Amma iyunun axırı, iyulun əvvəli biz nəyi müşahidə edirik? Türkiyədə tam sakitlikdir, iqtisadiyyatda belə deyək də, normal proseslər davam edir, hakimiyyət çox güclüdür. Ümid etdiyi Fransada isə Macron hakimiyyəti böyük problemlərlə üzləşibdir. Yəni, biz onlara hər zaman mesaj yollayırdıq ki, siz bu geosiyasi dəyişiklikləri ümid bəsləyəndə anlamalısınız ki, bu sizin xeyrinizə də baş verə bilər, əks ola da bilər. Və praktika onu göstərdi ki, təcrübə onu göstərdi ki, dəyişikliklər Ermənistana qarşı və Ermənistanın məhdud olan resurslarını daha da məhdudlaşdırır. Və belə olan halda, əlbəttə ki, ümid bəslədiyi Rusiya, ümid bəslədiyi Ermənistan diasporası, erməni diasporası, Ermənistanın xaricdəki fəaliyyəti puça çıxır. Ermənistan vadar oldu may ayında baş nazir səviyyəsində Qarabağın Azərbaycan ərazisi olduğunu bildirsin. Və hamı da anlayır ki, Qərb vasitəçiliyində bu əsas paradigmadır və Ermənistan rəhbərliyi bunu həm bəyanatı ilə, həm hərəkətləri ilə belə deyək də, tamamlamalıdır. Azərbaycan tərəfi də bunu deyir, Azərbaycan prezidenti də deyir ki, A demirsənsə, B-ni də deməlisən. Əks etdirməlisən öz hərəkətlərini. Və bizim də Vaşinqtonda əsas iddialarımız bu məsələ ilə bağlı idi. Ordunun çıxarılması, silahların çıxarılması, resurs təminatının dayandırılması, ümumiləşdirsək, Azərbaycan daxili məsələlərlə qarışmamaq. Və belə olan halda hamı anlayır ki, yaxın həftələr və demək olar ki, bir ay, ay yarım ərzində Azərbaycan bu ilə bağlı əməli addımlar atacaqdır. Yəni, əgər siz bunu bilirsinizsə, siz ya bunu itki olmaması üçün Azərbaycanın təkliflərini qəbul edib, özünüz bu resurs təminatını saxlamalısınız, ya da sonacan, belə deyək də, dırnaq arasında mübarizə aparıb, Azərbaycanın zərbələri indirəndən sonra yenidən deyəcəklər ki, bax, biz əlimizdən gələni elədik, alınmadı, biz onların şərtlərini qəbul etməliyik. Fərid bəyəm, qisas 2 əməliyyatından sonra Ermənistanda bir çox bəyanatlar səslənir ki, bu üç tərəfli bəyanata ziddir, Laçın yolunda nəzarət buraxılış məntəqəsinin qurulması üç tərəfli bəyanata ziddir və bundan sonra Azərbaycan cəmiyyətində ekspertlər səviyyəsində bir radikallaşma gedir sanki. Ekspertlər də bəyan edir ki, üç tərəfli bəyanatın bir sıra və ən vacib müddəaları Rusiya və Ermənistan tərəfindən yerinə yetirilmədiyinə görə bu sənəd özü özlüyündə şübhə altına düşür. Nə dərəcədə razısınız bu fikirlərlə? Bilirsiniz, bu üç tərəfli sənəd müharibənin nəticəsidir və Azərbaycan üçün çox vacibdir. İki kontekstdə. Birinci kontekst Ermənistan tərəf kimi qəbul edir ki, o işğalçı ölkə olub, çünki Ermənistan rəhbərliyi öz ordusunun geri çəkilmək haqqında müddəaları var. Və Ermənistan üzərinə öhdəliklər qoyulubdur orada. İkinci vacib məqam 2020-ci ildə yerləşdirilən Rusiya sülh məramlarının 5 illik fəaliyyət dövrü qeyd olunub və onların oradan çıxarılma haqqında mexanizm təsvir edilibdir. Bax, bu iki istiqamətə görə, iki kontekstə görə
Azərbaycan üçün üç tərəfli bəyanat vacibdir və düşünmürəm ki, onun sonuna qədər, yəni 2025-ci ildə bu qərar qəbul etmə anına qədər Azərbaycan üç tərəfli bəyanatdan çıxsın. Azərbaycan üçün sülh müqaviləsi vacibdir və biz bu iki il yarım ərzində onu ən aktual məsələyə çevirdik. Gündəlikdə olan bütün məsələləri sülh müqaviləsinə bağladıq və sülh müqaviləsinin şərtlərini Azərbaycan tərəfi masanın üzərinə qoydu. Bu prosesdə əlbəttə ki, çoxlu maraqlı tərəflər var, onların həyata keçirdiyi təziklər var, təkliflər var. Azərbaycanın maraqlarında olan məsələlər qəbul edir, maraqında olmayan məsələlərdən imtina edir. Azərbaycanda bu resurs var. Ona görə düşünmürəm ki, üç tərəfli bəyanatdan Azərbaycan imtina edəcək, hətta sülh müqaviləsini imzalasaq belə. Az əvvəl Fransa məsələsinə toxunduz. Biz son dövrlərdə Fransa prezidentinin Daşnaqsutun partiyasının rəhbərliyi ilə görüşdə səsləndirdiyi fikirləri gördük. Bu fikirlər nə diplomasiya uyğun deyil, nə dövlətlərarası münasibətlərin etikasına uyğun deyil. Amma sizin fikrinizcə bu dəqiqə üçün Emmanuel Macronun nə vadar eləyir ki, o ölkəsinin bu cür erməni sevdasını nümayiş elətdirsin bütün dünyaya və niyə görə rəsmi Paris artıq bütün belə demək mümkünsə, sərhədləri keçib bir mənalı olaraq dünyaya deyir ki, mən Ermənistan yandı deyənmişəm. Nədir bunu ona vadar eləyən? Əlbəttə, Fransanın destruktiv fəaliyyəti ümumi Avropa İttifaqının vasitəçiliyinə böyük zərbə vurur, olduqca böyük. İkinci məqam, Macron reytinglərə görə çox aşağı səviyyədə reytingləri var və biz də indi görürük ki, küçələrdə baş verən hadisələr məhz Macronun siyasətinin nəticəsində baş vermiş hadisələr. Və əlbəttə ki, nə qədər zəif olursa, o qədər də daxildə olan lobbist qruplardan daha çox asılı olur. Və Paşinyandan daha çox erməni görsənməyi də məhz bundan irəli gəlir. İndi Macronun bəyanatını bizim xinimiz Azərbaycanda Fransa səfirinə müraciət eləyib ki, aydınlaşdırsın, doğrudan deyib bunu, yoxsa yox. Lakin mən birinci belə oxuyanda ki, o Macron kiməsə təzik edir, ümumiyyətlə Macron və təzik sözünün bir cümlədə istifadəsi onu ancaq ailə üzvlərinin təzigi ilə bağlı ola bilər. Yəni, mən düşünmürəm ki, Macron ümumiyyətlə kiməsə təzik göstərə bilər və onun prezidentlik dövründə də biz görmüşük ki, hətta birbaşa Fransadan asılı olan, onun maliyyə yardımlarından asılı olan Livan və yaxud Afrika ölkələri hətta onlara belə təzik etməyə o hər hansısa bir resursu yoxdur. Onun qabiliyyəti yoxdur ki, ümumiyyətlə, indiki vəziyyətdə Fransada baş verən hadisələr fonunda ümumiyyətlə Macronun başını xarici siyasət məsələlərinə qarışdırmağa vaxtının qalıb qalmayacağı və yaxud da gücünün qalıb qalmayacağı da məlum deyil. Yox, indi əgərləri hökumət böhranı baş versə, onda hə. Belə böhranlar olanda əlbəttə daha çox vaxt keçirdir bu böhranları yatızdırmaq üçün. Amma hökumət böhranı bu sistemli böhran. İndiki böhran isə bu birbaşa olaraq ixtişaş böhranıdır. Əlbəttə ki, o xarici siyasətdə fəal olacaqdır. Amma onun resursu yoxdur. O çalışır, üzv olduğu beynəlxalq təşkilatların resursundan istifadə eləyib. Misal üçün, Avropa İttifaqının, misal üçün, ATƏT-in və s. Öz mövcudiyyətini, öz belə deyək də, sözünün kəsərliliyini artırmaq. Amma son illər göstərir ki, Fransanın bu fəaliyyəti heç bir nəticə vermir. Dünyanın hər hansısa bir yerində, əlaxsız Cənubi Qafqazda. Biz Fransadan danışdıqsa, hal-hazırda bu danışıqlar prosesinin əsas lokomotiv qüvvəsi olan, Azərbaycan və Ermənistan arasında əsas lokomotiv qüvvəsi olan Birləşmiş Ştatların da mövqeyinə toxunaq. Xarici İşlər Nazirləri arasında Vaşinqtonda dialoqun şahidi olduq. Bir bəyanat yayıldı, bu bəyanat daha çox diplomatik xarakterli daşıyırdı, tərəflər arasında razılaşdırılmışdı, mətinlər üst-üstə düşürdü. Amma bundan sonra Ermənistanda bəyan etdilər ki, bir sıra məsələlərdə irəliləyiş var, amma delimitasiya Azərbaycanla Qarabağın erməni əhalisi arasında danışıqlarda beynəlxalq nəzarət mexanizmləri və bu kimi məsələlərdə fikir ayrılığı qalır. Amma axı bu məsələlər elə əsas məsələlər bunlardır. Belə danışıqlar da əslində bunlara görə başlanılır. Qarabağ ermənilərin məsələsi sülh müqaviləsində ehtiva olunan məsələlərə aid deyil. Azərbaycan isə bildirir ki, sülh müqaviləsində əgər qeyd edilir ki, biz qarşılıqlı olaraq ərazi bütövlüyü,
prinsipini dəstəkləyir və daxili işlərə qarışmamaq öhdəliyi götürürüksə, onda gərək Ermənistan bu başdan Azərbaycan daxili işlərinə qarışmasın. Ümumiyyətlə, ermənilərin belə deyək, sadəlöv hiləsi ondan ibarətdir ki, onlar öz ərazilərinə görə təhlükəsizlik garantiyaları almaq istəyirlər. Amma bizim ərazimizdə olan məsələlərlə bağlı beynəlxalq hansısa bir formatın formalaşmasını istəyirlər. Elə deyil və elə də olmayacaqdır. Və düşünürəm ki, əgər ABŞ tələsirsə, hər hansısa bir nailiyyət olsun, əlbəttə təzyiq etməlidir tərəfləri. Azərbaycanın bu təzyiqlərə tab gətirməyə resursu daha çoxdur, nəinki Ermənistan. Və misal üçün, bugün Ermənistan Təhlükəsizlik Şurasının katibi ABŞ-a səfər edir. Və düşünürəm ki, orada Ermənistana əlavə təzyiqlər ediləcəkdir, təkliflər ediləcəkdir, təzyiqlər ediləcəkdir ki, Azərbaycanın təklif etdiyi mexanizmlərlə onlar irəli getsinlər sülh müqaviləsi ilə bağlı. Çünki Qarabağda ermənilərin məsələləri ilə bağlı bütün işlər yekunlaşmalıdır ki, sülh müqaviləsi imzalansın. O olmasa sülh müqaviləsi imzalanmır. Və belə olan halda prosesin nəticəsində Ermənistan necə çıxır? Ya o sülh müqaviləsi ilə çıxır, qarşılıqlı təhlükəsizlik öhdəlikləri, gücün istifadə edilməməsi öhdəliyi, daxili işlərlə qarışmama öhdəliyi qarşılıqlı olaraq. Ya Azərbaycan onsuz da Qarabağda güc vasitəsilə öz istəklərlə nail olur, silahsızlaşdırma və s. və ilaxı. Amma sülh müqaviləsi olmur. Belə olan şəraitdə Azərbaycan güzgüvari olaraq Ermənistana ərazi iddialarına çıxış edə bilər. Yəni, Ermənistan düşünməlidir. Onlar prosesdən necə çıxacaq? Ya sülh müqaviləsi ilə, ya da müqaviləsiz. Və düşünürəm ki, qərb vasitəçiliyi, ələxsus, ABŞ-ın vasitəçiliyi məhz bu istiqamətdə köklənib. Əlbəttə, onların da, belə deyək də, əsas niyyətləri odur ki, Qarabağ erməniləri ilə bağlı Azərbaycan bütün mexanizm və instrumentləri aşkar nümayiş etdirsin. Onlar daha çox orada iştirak eləsinlər. Həmin ABŞ-ın əli özüdür. Amma Azərbaycan buna imkan vermir. Azərbaycan da şərti odur ki, silahsızlaşdırma baş verməlidir. Ermənistan resurs təminatı dayandırılmalıdır. Ondan sonra biz öz mexanizmlərimizi, bu instrumentləri nümayiş etdirəcəyik ki, biz necə bu ərazini və orada yaşayan əhalini reinteqrasiya edirik. Bununla bağlı Azərbaycan öhdəliyi götürüb, BMT-də öhdəliyi götürüb, etnik qruplarla bağlı, dini azadlıqlarla bağlı öhdəlik var, BMT və Avropa Şurası və s. Beynəlxalq konvensiyalar var və bu çərçivədə biz əlbəttə ki, şəffaf şəkildə beynəlxalq ictimaiyyətə reinteqrasiya mexanizmlərini nümayiş etdirəcəyik. Amma onu dəyərləndirmək, o qədər iştirak etmək heç kəsə bu ixtiyar verilməyir. Fərid müəllim, proqramımızın son dəqiqələridir. Çox qısa cavab xahişləyəcəm. Sizin fikrinizcə, hadisələrin hansı formada cərəyan edəcəyi ilə bağlı proqnozunuz necədir? Optimist olacaq, yəni ki, Qarabağ erməniləri gələcək Bakıya, danışacaq və bütün proseslər sülh yolu ilə gələcək, yoxsa güc tətbiq etmədən bunu nail olmaq mümkün olmayacaq? Vaşinqtonda Azərbaycan tərəfi açıq-aşkar həm ABŞ-a, həm Ermənistan tərəfinə öz fikirlərini, gözləntilərini bildiribdir. Adətən növbəti görüş Brüsseldə baş verir və 21 iyulda belə elan olunubdur. O tarixə qədər Ermənistan tərəfi konkret əməli addımlar atmalıdır. Əks halda ya görüşdən öncə, ya da görüşdən sonra Azərbaycan yenidən bir tərəfli addımlarını atacaqdır. Yəni, bu həftələr, o Blinken də bildirmişdi ki, həftələr ərzində biz nəyəsə nail ola bilərik. Düşünürəm ki, bu yayın sonuna qədər biz gözləyə bilərik ki, Qarabağda vəziyyət tamamilə fərqli istiqamətdə Azərbaycanın şərtləri nəticəsində vəziyyət dəyişsin. Fərid müəllim, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, biz Diqqət Mərkəzində Cənub Qafqaz Araşdırmaları Mərkəzinin rəhbəri Fərhad Məmmədovla Qarabağ erməniləri ətrafında yaranan vəziyyəti, Azərbaycanın Qarabağ zonasında hərbi əməliyyat keçirmə ehtimalını müzakirə edirdik. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyir qalsın.